Salam hamıya. Zahir usta, mənim mərcdə ucuzu. Bir dolu çən 95. Yolun bəxtindən yarıdır. Biraz yerində zatda kızdırdım elədim. Artıca bir 35 litre gedər yəqin ki. Bu Salih Ustam'ın mənə ucuzluğu ilk mərcdi. Orada da bak proqnozu da sizə deyim. Təxminən 150, 150 arasında mərc gəlmişdi rəqəm olaraq. 100'ünü, 50'sini, 50'sini, 50'sər de olsa çatmadı. 50'si çatsaydı iş tamamilə demək olar ki ucuzmuş sahilərdən. Ucuzmuş, mən, indi bu dəqiqə mən ucuzmuş sahiləram. Halal xoş olsun, doldur çəni 95. Hə, amma o birisi mərc daha böyüdü. Onun rakibin vəziyyəti xarabdır, o birisinin o birinin çəkilişini daha başqa yerdən yiyəcəyik. İndi kim uçsa uçsa da daha fərqi yoxdur, amma o baş tutmalıdır. İnşallah. İndi də ki, mən də istəyirəm ki, tutsun. Ona razıyam ki, orada ucuzmağa da razıyam. Orada mən ucuzmağa da razıyam ki, qoy bir biz də dincələk də. İndi burada da görə nə gedir, yəqin ki, bir 35 litr zat gedər. Nə qədər yesə, xeyirli olsun. Qalan qaran 25 litrin burada bir xanım sürücü falan yoxdur, hədiyə edəcəksiniz. Öz mənim başıma gedir, bu xanım sürücü pisdir. Ya, xanım sürücü. Bədənə gəl, sağlıqdan maşında doldur, nə gedirsə, o da gedir. Ya, o da gedir. Sizdən çıxmalı, yox. Bəcə canlı yayıncısa, kimi işlirsə, yaxında xanım sürücü varsa, gəlir. Canlı deyil, ha, 34, indi atmalı daha doğrusu, ya. Maşallah, 45 maaş, nə istəyirsə, var? Ayrıcı dövrdə 45 maaş lazımdır. Ha, elə düpədüz 35 litr. Xeyirli olsun. Bir dənə də Alpin qatqısı verirəm əvvəlcədən. Ha, o başqa. Bir dənə də Alpin. Ya. Gətirin verin. Xeyirli olsun. Növbəti uduşumda sizə növbəti çəkilişimizdə. Xəbər eləyəcəm.